Heydər Əliyevin həyatı və fəaliyyəti zəngin irsi, nəsillərə örnək olan bir məktəbdir. Dahi ictimai-siyasi xadimimizin irsini gələcək nəslə çatdırmaq üçün hər bir kəs Heydər Əliyev şəxsiyyətinə və irsinə dərindən bələd olmalıdır. Azərbaycan xalqının bu böyük oğlu müasir müstəqil ölkəmizin memarı və xilaskarıdır. Müstəqilliyə aparan yol isə məhz Ulu Öndərin ilk dəfə Respublika rəhbərliyinə gəlişindən, yəni 1969-cu ildən başlanmışdır. 70-ci illərin əvvəllərindən vüsət götürən iqtisadiyyat, mədəniyyət, elm və təhsil sahəsində inkişaf, mənəvi mühitin sağlamlaşdırılması, bütövlükdə ölkədə milli özünü dərk prosesinin oyanmasına güclü təkan verdi. Heydər Əliyev Respublikaya rəhbərliyi dövründə qətiyyət, cəsarət və müdrikliklə xalqın tarixi yaddaşının qorunmasına, mədəniyyətimizin tərəqqisinə, Azərbaycanın bütün dünyada tanınmasına önəm vermişdir. Azərbaycan gələcəyi üçün, istiqlal mücadiləsi üçün dünya Azərbaycanlılarının təşkilatlanması və birliyi çox mühüm əhəmiyyətə malik idi. Lakin həmin dövrün mövcud siyasi reallıqları bu mərhələləri ilə milli ideoloji zəmində açıq və sistemli şəkildə məşğul olmağa imkan verməkdə, mədəniyyət, incəsənət, elm sahəsində ciddi iş aparılır, Respublikamızın nailiyyətləri təbliğ edilir, dünya Azərbaycanlılarının tarixi, vətənlə əlaqəsi, xidmət edəcək imkanlardan tam səmərə ilə istifadə edilirdi. Xarici ölkələrlə mədəni əlaqələrin qurulması, bədii tərcümə işinin genişlənməsi, Azərbaycan Mədəni Əlaqələr Cəmiyyətinin yaradılması, soydaşlarımızın birliyinə və vətənlə ayrılmaz tellərlə bağlanmasına yönələn mühüm addımlardan biri idi. Eyni zamanda Respublikamızın hərtərəfli inkişafı insanlarda milli qürur hissi oyadır, ata yurduna bağlılığını artırırdı. Bugün daim güclənən dünya Azərbaycanlıları təşkilatlarının bünövrəsi məhz həmin tarixdən başlayır. Ümummilli lider Heydər Əliyev Azərbaycan xalqının elm və intellektual potensialının gücləndirilməsinə həmişə böyük qayğı ilə yanaşırdı. Məhz bu qayğı və diqqətin nəticəsidir ki, həmin dövrdə 15 mindən çox Azərbaycanlı gənc keçmiş SSR-nin 30-dan çox böyük şəhərinin 170-dən artıq ali məktəbində elm, iqtisadiyyat, mədəniyyət, istehsalat və digər sahələri əhatə edən Azərbaycanda zəruri ehtiyac duyulan 250-dən çox ixtisas üzrə təhsil almışdır. Beləliklə, gələcəkdə müstəqil olacaq Azərbaycanın kadr potensialı problemi həll edilmiş oldu. Heydər Əliyev Moskvada Sovet dövlətinin rəhbərlərindən biri kimi fəaliyyəti dünya Azərbaycanlılar arasında milli qürurun güclənməsində xüsusi rol oynamışdır. Qədim Azərbaycan ərazisi İrəvanın etnik təmizləməyə məruz qalması, erməni işğalçılarının ölkəmizin ayrılmaz parçası olan Dağlıq Qarabağın ərazisinin qəsb edilməsinə yönəldilmiş terror təxribat aksiyaları xalqımızın bu qeyri-insani proseslərə qarşı mübarizəsini daha da alovlandırdı və istiqlal mücadiləsi dönməz xarakter aldı. Heydər Əliyev belə bir mürəkkəb vəziyyətdə vətəndaş mövqeyi və vətən təəssübkeşliyi nümayiş etdirərək 20 yanvar qırğını ilə bağlı Moskvada imperiya rəhbərliyinin bu qeyri-insani hərəkətə qarşı kəskin etiraz səsini ucaltdı. Xalqın siyasi iradəsini bütün dünyaya bəyan etdi.
xalqımızın dahi oğlu Heydər Əliyevin məqsədyönlü siyasəti nəticəsində milli ideyalar və milli vəzifələr müəyyənləşib, milli mənəvi dəyərlərimizin, tarixi keçmişimizin təhrif olunmasının qarşısı alınmış, saxtalaşdırılmasının, adət-ənənələrimizə biganəliyin səbəblərindən törənən faciələrimizin kökləri açılmış, bu iqtisadi müvafiq tədbirlər görülmüşdür. Ulu öndərin böyük əməyi, zəhməti nəticəsində bugün milli mənəviyyatımız dirçəlib, milli özünü dərkimiz formalaşıb. Gənclərimizdə milli vətənpərvərlik hissi daha da yüksəlmişdir. Mən uşaqlıqdan Heydər Əliyev adı, dühası ilə fəxr etmişəm. Xalqını, torpağını, eləcə də bütün dünyasını sonsuz məhəbbətlə sevən, xalq ədalət yolunda yorulmadan mübarizə aparan bu böyük şəxsiyyətin mən fəxr edirəm ki, Azərbaycanlıyam deməsi qəlbimi iftixar hissi ilə doldurur. Bu böyük şəxsiyyət nüfuzlu dövlət xadimi Heydər Əliyevin şəxsi nümunəsində vətənpərvərlik hisslərini aşılamaq, Heydər Əliyev mərkəzində fəaliyyətə başladığım ilk dövrdən iş üslubum üçün xarakterikdir. Bir mərhələdə gənclərin ulu öndərin həyat və fəaliyyəti nümunəsində tərbiyə edilməsi bu dövrün ən aktual məsələlərindən biridir.